Məktəbimizin təşəbbüsü ilə, yəni başda məktəbimizin direktoru Vüsal müəllim olmaqla şəhidlərimizin anmaq həmişə onları qəlbimizə, şagirdlərin, müəllimlərin, ümumiyyətlə millətimizin qəlbinə həkk eləmək üçün bu abidəni burada qurbuq ərsəyə gətirmək özümüzə borc bildik. Ona görə də məktəbimizin direktoru Vüsal müəllimin həm maddi cəhətdən, həm mənəvi cəhətdən, əzmkarlığı, şagirdlərin, müəllimlərin köməyi nəticəsində bax bu abidəni biz ərsəyə gətirdik. Burada bir ikinci dünya müharibəsinin uzaldılmış abidədə var. Yəni onu da biraz primitiv vəziyyətdə idi, indi abadlaşdırıb onu da ərsəyə gətirmişik və eyni zamanda bizim kəndimiz üç şəhid vermişdi. Biri iki nəfər birinci Qarabağ müharibəsində, bir nəfər isə ikinci Qarabağ müharibəsində şəhid vermişik və digər şəhidlərimizin də Bərdə rayonundan ümumiyyətlə 58 nəfər şəhidin burada şəsili var və buna görə də biz bax bu həmin bugünkü tədbirdə buna görə keçirilir ki, biz onları anaq, onları yada salaq və onların ruhuna baş əyib Allah Taaladan rəhmət diləyək. Bizim oğlumuz 22 fevral 1996-cı ildə Bərdə rayon Qazaxan kəndində anadan olmuşdu və 2020-ci ilin aprel ayından hərbi hissədə mahi kimi işləməyə başlamışdı. 27-ci sentyabr 2020-ci ildə müharibənin başlanması gündən iştirakçı olmuşdu və çox orada fəal iştirakçı olmuşdu. Özü də sürücü idi, hər gün hərbiçilərimizə produkt, nə bilim, sursatların daşınması, hərbiçilərin, yorulan hərbiçilərin arxa cəbhəyə, ön cəbhəyə daşınmasında yaxından iştirak etmişdi. 7 oktyabr 2020-ci ildə şəhid zirvəsinə ucalmışdı. Bizim direktorumuza mən çox təşəkkür edirəm. Məktəb işçilərinin, təhsil işçilərinin hamısına təşəkkür edirəm ki, bu cür şəhidlərimizi unutmurlar, unutdurmurlar və anırlar. Bugün məktəbimizdə şəhid abidəsinin açılışın bizim məktəbimizin direktoru təşkil eləmişdi. Üç şəhid Baxtiyar Əhmədov, Əhmədoğlu, Abdullayev Şahin, Şahmalıoğlu 1992-ci ilin şəhidləridir və 2020-ci ilin şəhidi bizim oğlumuz İsmailzadə Şövqüdür.